Bakıda aylıq 207 manat ödəməklə mənzil sahibi ola bilərsiniz. Qiymətlər açıqlandı. Mida Bakıdakı Övsan yaşayış kompleksinin birinci və ikinci mərhələləri, Binəqədi yaşayış kompleksi, eləcə də Sumqayıt, Lənkəran, Şirvan və Yevlax yaşayış kompleksləri üzrə güzəştli mənzillərin növbəti satışını elan edib. Report agentliyi istinadən xəbər verir ki, ümumilikdə 627 mənzilin satışı 3 dekabr 2025-ci il tarixdə saat 11:00-da başlayacaq və 8 dekabr 2025-ci il tarixdə saat 11:00-da başa çatacaq. Qiymətlərə gəlincə isə Hövsanda mənzilin aylıq ödənişi 236 manatdan, Sumqayıtda 216 manatdan, Lənkəranda 266 manatdan, Binəqədidə 207 manatdan, Şirvanda 236 manatdan, Yevlax yaşayış kompleksində isə 176 manatdan başlayır. Bu dəfə satışda olan mənzillər həm ipoteka kreditindən istifadə etməklə, həm də öz vəsaiti hesabına ödənilən üsulla təklif olunur.